Həftənin əsas siyasi hadisələrini politoloq Elşad Mirbəşiroğlu ilə müzakirə edəcəyik. Elşad müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Elşad müəllim, seçkilərdən dərhal sonra Prezident İlham Əliyev ilk səfərini bildiyimiz kimi Türkiyəyə elədi və bu artıq ənənə halını alıb. İki ölkə arasında strateji tərəfdaşlıq münasibətlərinin inkişafı baxımından bu səfəri necə qiymətləndirirsiniz? Təbii ki, sirr deyil ki, Azərbaycanla Türkiyə arasında münasibətlər davamlı olaraq inkişaf etməkdədir və Azərbaycanla Türkiyə addımları həm siyasi sahədə, həm iqtisadi sahədə uzlaşdırılmış addımlardır. Bu baxımdan cənab prezidentin seçkilərdən sonra Türkiyəyə ilk dəfə rəsmi səfər etməsi, yəni xarici ölkələr sırasında, ondan xəbər verir ki, Azərbaycanla Türkiyə arasında strateji tərəfdaşlıq kifayət qədər möhkəmdir və bundan sonra da bu tərəfdaşlığın inkişaf etdirilməsi istiqamətində hər iki tərəfin addım atma iradəsi mövcuddur. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycanla Türkiyəni birləşdirən kifayət qədər ciddi məqamlar vardır, ümumi məqamlar vardır. Yəni, burada təkcə iqtisadi, siyasi xarakterli amillərdən danışmaq doğru olmazdır. Azərbaycanla Türkiyə dövləti arasında həm tarixi bağlar vardır, mənəvi bağlar vardır. Təbii ki, belə bir şərtlər daxilində, belə bir amillər çərçivəsində digər istiqamətdə əməkdaşlığın inkişaf etdirilməsi olduqca vacibdir. Bildiyimiz kimi, Azərbaycan Türkiyəyə ən böyük sərmayə yatıran ölkələrdən biridir. Enerji sahəsində Azərbaycanla Türkiyə arasında nəinki indi əməkdaşlıq səviyyəsi kifayət qədər yüksəkdir. Bundan sonraki dönəmdə də Azərbaycanla Türkiyə arasında bu istiqamətdə ciddi, sıx əməkdaşlığın perspektivləri mövcuddur. Azərbaycanla Türkiyə arasında həmçinin müdafiə sənayesinin, müdafiə hərbi texniki sahədə əməkdaşlığın inkişaf etdirilməsi məsələsi də prioritet təşkil edir. Bu baxımdan mən hesab edirəm ki, Türkiyə ilə Azərbaycan arasındakı münasibətlər öz xarakterinə görə demək olar ki, dünyaya yeni bir beynəlxalq münasibətlər sistemini təqdim etməkdədir. Bu baxımdan Azərbaycanla Türkiyənin həm beynəlxalq müstəvidə, həm də regional müstəvidə uzlaşdırılmış siyasi və iqtisadi xarakterli addımlar atmaqla milli maraqlarının təmin olunması gələcəkdə hər iki dövlətin beynəlxalq münasibətlər sistemində daha ciddi mövqelər tutmasına gətirib çıxaracaqdır. Cənab prezidentin də qeyd etdiyi kimi, Türkiyə hər zaman Azərbaycanın yanında olmuşdur, Azərbaycan da hər zaman Türkiyənin yanındadır. Və ölkə prezidenti xüsusi olaraq qeyd etdi ki, Dağlıq Qarabağ münaqişəsinin tənzimlənməsi məsələsində Türkiyə Azərbaycana ən ciddi dəstək verən ölkədir. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycanla Türkiyə münasibətlərinin və gələcəkdə əməkdaşlıq sahələrini konkret çərçivəyə salmaq mümkün deyil. Bu əməkdaşlıq kifayət qədər geniş hüdudlara malikdir və bu hüdudların daha da genişləndirilməsi, şaxələndirilməsi istiqamətində həm Türkiyə tərəfində, həm də Azərbaycan tərəfində böyük istək vardır. Burada mənəvi əhəmiyyət kəsb edən xüsusi bir məqamı qeyd etmək istəyərdim. Türkiyədə Prezident Administrasiyasında nümayəndə heyətinin təqdimatı zamanı Can Azərbaycan musiqisi səsləndirildi. Mən hesab edirəm ki, bu təbii ki, mənəvi xarakterli olmaqla həm də bir siyasi bir mesaj idi. Deməli, Azərbaycanla Türkiyə istisnasız olaraq bütün istiqamətlərdə, bütün məsələlərdə birgədirlər. Elşad müəllim, dövlət başçılarının bəyanatlarındakı əsas mesajlar nə idi? Azərbaycanla Türkiyənin əməkdaşlığı, müttəfiqliyi bundan sonra necə inkişaf edəcək sizcə? Məsələ burasındadır ki, Azərbaycanla Türkiyə müxtəlif sahələrdə qeyd etdiyim kimi əməkdaşlıq etməkdədir. Sözsüz ki, bu əməkdaşlığın daha yüksək templə inkişafı istiqamətində addımlar atılacaqdır. Bu məsələnin bir tərəfi. Digər məqam isə ondan ibarətdir ki, Azərbaycanla Türkiyə bu günləri regional təhlükəsizliyin əsas yükünü öz üzərində götürməkdədir. Yəni, rəsmi Cənubi Qafqaz regionunda təhlükəsizlik sistemi formalaşmasa da, Azərbaycanla Türkiyənin birgə səyləri sayəsində Cənubi Qafqazda stabillik və təhlükəsizlik mövcuddur. Bu məsələnin ən mühüm tərəflərindən biridir. Bundan başqa Türkiyə mediasına biz diqqət yetirsək görərik ki, əsas diqqət həm də birgə müdafiə sənayesi sahəsinin inkişafına yönəldilir. Bu, ondan xəbər verir ki, Azərbaycan Türkiyə ilə hərbi texniki sahəsində, müdafiə sahədə əməkdaşlığı genişləndirməkdədir. Yəni, bu həm də Türkiyə ilə Azərbaycan sahəsi, Azərbaycan arasında gələcək əməkdaşlığın perspektiv istiqamətini nümayiş etdirdi. Mühüm olan əsas məqamlardan biri də ondan ibarət
ibarətdir ki, Türkiyə ilə Azərbaycan bu günləri regionda həyata keçirilən enerji layihələrinin əsas iştirakçılarıdır və Azərbaycanın sayəsində Türkiyə Avropa bazarına enerji ixracı sahəsində əsas tranzit ölkəyə çevrilmişdir. Bu, həm Azərbaycanın, həm də Türkiyənin iqtisadi baxımdan müstəqilliyinin daha da artmasına gətirib çıxaracaqdır. Müvafiq olaraq hər iki tərəfin diplomatiyasının gücünü artıracaqdır. Demək istəyirəm ki, Türkiyə ilə Azərbaycan arasında münasibətlərin, əməkdaşlığın inkişafının perspektivləri kifayət qədər diversifikasiya olunmuşdur. Və həm cənab prezidentin, həm də Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın bəyanatlarından səsləndirdiyi fikirlərdən göründüyü kimi, Azərbaycanla Türkiyə həm regional səviyyədə, həm də ki qlobal səviyyədə bütün addımlarını uzlaşdıraraq atacaqlar. Bu da ona xəbər verir ki, milli maraqların təmin olunması istiqamətində tərəflər razılaşdırılmış addımlar atmaqla öz prioritetlərinə daha dəqiq çatacaqlar. Eşad müəllim, bildiyimiz kimi dövlət başçısının ikinci səfəri Böyük Britaniya oldu. Sizcə belə bir seçim nə ilə bağlı idi? Mən qeyd etdim ki, Türkiyə ilə Azərbaycan arasında əməkdaşlığın əsas istiqamətlərindən, hətta deyərdim ki, indiki şərtlər daxilində ən vacib istiqamətlərindən biri də enerji sahəsindəki əməkdaşlıq təşkil edir. Bu baxımdan nəzərə almaq lazımdır ki, Azərbaycanda fəaliyyət göstərən ən böyük neft şirkətlərindən biri Böyük Britaniyanın British Petroleum şirkətidir. Və qeyd etmək lazımdır ki, British Petroleum artıq 25 ildir ki, Azərbaycanda kifayət qədər səmərəli fəaliyyət göstərməkdə və indən sonra bir o qədər də bu fəaliyyətini sürdürəcəkdir. Nəzərə almaq lazımdır ki, Böyük Britaniya ilə Azərbaycan arasında siyasi münasibətlərin sıxlığı kimi iqtisadi münasibətlər də özünün müsbət tendensiyalı xarakteri ilə seçilməkdədir. Hesab edirəm ki, Azərbaycan Böyük Britaniya ilə həm iqtisadi sahədə, həm də siyasi sahədə münasibətlərin inkişafında maraqlıdır. Nəzərə alsaq ki, cənab prezident Böyük Britaniyanın baş naziri Theresa May tərəfindən dəvət olunduqdan sonra səfər etmişdir. Bu, ondan xəbər verir ki, Avropanın aparıcı ölkələrindən olan Böyük Britaniya Azərbaycanla əlaqələrin inkişaf etdirilməsində çox maraqlıdır. Və təbii ki, bu həmçinin digər Avropa ölkələrinin, təbii ki, Avropanın aparıcı ölkələrinin Azərbaycana diqqətini daha da artırılmasını şərtləndirəcəkdir. Deməli, Azərbaycanla Böyük Britaniya arasındakı münasibətlərin hazırki səviyyəsi bütövlükdə gələcəkdə Azərbaycanla Avropa arasında münasibətlərin daha da geniş platforma çərçivəsində inkişafına təkan verir. Azərbaycanla Böyük Britaniya arasında enerji sahəsində əməkdaşlığın Azərbaycana verəcəyi və hazırda verdiyi ən ciddi töhfələrdən biri də ondan ibarətdir ki, Böyük Britaniya Azərbaycanın Avropa enerji bazarında mövqelərinin möhkəmlənməsində yaxından iştirak edə bilər. Təbii ki, bu həm Böyük Britaniyanın maraqları çərçivəsindədir, həm də Azərbaycanın maraqları çərçivəsindədir. Bir daha qeyd etmək istəyirəm ki, BP məhz Azərbaycanda enerji layihələrinin həyata keçirilməsində əsas rol oynayan xarici şirkətdir. Bundan başqa xüsusi qeyd etmək lazımdır ki, Böyük Britaniya BP simasında Azərbaycanın iqtisadiyyatına ən çox sərmayə yatıran ölkələrdən biridir və gələcəkdə bu istiqamətdə fəaliyyətin koordinasiya olunması baxımından Azərbaycan Respublikasının prezidentinin Böyük Britaniya səfəri xüsusi əhəmiyyət kəsb edir. Deməli, Türkiyədən sonra ikinci rəsmi səfərin Böyük Britaniyaya baş tutması ona xəbər verir ki, Azərbaycan ümumi enerji strategiyasını həm Türkiyənin, həm də Böyük Britaniyanın yaxından iştirakı ilə həyata keçirməkdədir. Çünki bunlar bir-birini tamamlamaqdadır. Bu, həm də eyni zamanda Azərbaycanın müasir beynəlxalq əlaqələrdəki prioritetlərinə işarədir. Deməli, bu günləri Azərbaycanın xarici siyasətinin ən mühüm istiqamətini məhz enerji sahəsində daha ciddi fəallıq nümayiş etdirməkdən və Avropa bazarında mövqelərini artırmaqdan ibarətdir. Xüsusi olaraq qeyd etmək istəyirəm ki, TANAP layihəsinin açılışı bu ilin iyununda baş tutacaqdır və onu cənab prezident Türkiyədə olan zaman da Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan xüsusi qeyd etdi və düşünürəm ki, Türkiyədən sonra məhz Böyük Britaniyaya səfərin baş tutması eyni zamanda enerji istiqamətində Türkiyə-Azərbaycan Böyük Britaniya işbirliyinə bir işarədir. Eşad, mən təşəkkür edirik vaxtınıza. Mən sizə təşəkkür edirəm. Xatırladaq ki, studiyamızın qonağı politoloq Elşad Mirbəşiroğlu idi. Biz həftənin əsas hadisələrini müzakirə etdik.